Hakimler de məsləhət gördü ki, yani Azərbaycanda bununla bağlı heç bir müalicəsi göstərilə bilməyəcək. Bu get-gedə şişlə böyüdükcə günü-gündən damarlar partlayır, qan etkisindən qan azalmağa doğru gedir. Kanalımıza müraciət edən Mingəçevir şəhər sakini Ramin Kərimov bildirir ki, Mingəçevir şəhər yanğından mühafizə dəstəsində yanğın söndürən vəzifəsində çalışıb. O, əlavə edir ki, 2018-ci ildə Mingəçevir istilik elektrik stansiyasında partlayış baş verən zaman kimyəvi tüstüdən zəhərlənib və nəticədə bədənində şiş əmələ gəlib. Bununla bağlı Bakı Onkologiya Mərkəzində müalicə almasına baxmayaraq nəticə görməyib və həkimlər müalicə üçün başqa ölkələrə getməli olduğunu bildiriblər. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara, imkanlı şəxslərə və xaricdə yaşayan bu xəstəliyi müalicə edə biləcəyi həkimlərə səslənir. O, ona yardım edilməsini xahiş edir. Mingəçevir istilik elektrik stansiyası 2018-ci il partlayış zamanı orada kimyəvi tüstülərdən xəsarət aldığından məndə bu şiş əmələ gəldi. Göstərə bilərsən zəhmət olmasa. Bəli, bəli, burada. Azərbaycan Respublikasının Bakı şəhər Milli Onkologiyasında bu şişdən bağlı mənə 18 kurs ximiya terapiya götürüldü və heç bir xeyri olmadığından həkimlər mənə son diaqnozu başqa bir ölkələrdə axtarmağıma çağıra bildilər. Və bununla bağlı sizdən xahiş edirəm, cənab prezident və Mehriban xanım, mənə köməkli edəsiniz. Hansısa bir ölkədə bir həkim tapmaqma. Mənim bu müalicəmin bu şişin buradan götürülməsinə köməkli edəsiniz. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.